Mersin. Mən bizi də ana doğub, biz də bu Alo. vətənin Aha. oğluyuq. Bizim haqqımızı itirən yuxarıda oturanlar, Cənab Prezident sizə səslənirik. Prezident köməkçisi Hikmət Əziyev sizə səslənirik. Ha. Bizim haqqımıza girənləri xahiş Yok. edirəm, aradan qaldırın. Əgər aradan qaldıra bilmirsinizsə, bizi tutmayın. Qoy biz həmin adamı tutaq, Neyi? başını əkək biz aradan qaldıraq da, xahiş edirəm. Onu da eləyə bilmirsiniz. Adam, Onu da heç olmasa siz köməkliyində. Cənab sen Prezident, xahiş edirəm sizdən. Biz döyüşə gələndə könüllü gəldik, ehtiyatdan hər bir işimizi, canımızı qoyduq. Bədənimdə məsəl üçün bu qədər qurlar almışam. Travma, beldə yırtıq, ora yırtıq, bura yırtıq, da aşırıcan olmuşuq. Başqa nə deyim? Cavan uşağım, 25 yaşım var. Bugünkü gündə mən yeriyəndə elə bilməsə, elə bir kənə taxtadan düzəldi bilən mən. Əsməcə verirəm. Mən də ana evladıyam. Bu da ana evladıyam. Son günlərdə sosial şəbəkələrdə güya haqların pozulması ilə bağlı yayılan videolarımla əlaqədar bildirirəm ki, döyüş əməliyyatlarında başlanında könüllü olaraq hərbi xidmətə yazıldım da və göndərildim, lakin heç bir döyüşdə iştirak etməmişəm. Arxa cəbhə hərbi hissədə, yəni müdafiə və mühafizədə iştirak etmişəm. Yəni bunu mənimlə eyni hərbi hissədə müdafiədə, yəni mənimlə bir yerdə olan uşaqlar da bilib, yəni təsdiq eləyə də bilərəm. Videolarımı çəkməklə məqsədim, yəni məşhur olmaq, diqqəti çəkmək idi. Belə ki, mən hərbidən ehtiyata buraxıldığım vaxtdan, yəni ehtiyata buraxıldıqdan sonra müğənniliklə məşğul oldum. Və hal-hazırda dövlət başçısı və müdafiə nazirinin rəhbərindən dediklərimə görə üzr istəyirəm. Aktiv döyüş əməliyyatlarında iştirak edən, yəni əməliyyatlarda iştirak edənlərdən də videolarıma görə üzr istəyirəm. Azərbaycan ordusu barədə mənfi və heç bir əsası olmayan uydurma fikirləri səsləndirdiyimə görə hamıdan üzr istəyirəm. Mən 31 günü, dekabrın yeni il günü ordudan təxris olmuşam. Yəni hərbi geyimdə gəzməli olmadığım halda, yəni bildiyimə görə olmadığım halda bu geyimdə gəzməyimi yenə də diqqət çəkmək və tədbirlərdə olmaq üçündür. Yəni səhvimi anladım.